Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Lökvatanda məktəbə, baxçıya, marşuta yaxın ərazidə möhtəşəm, gözəl, şəxsi inşa olunmuş qupsalı, 2 mərtəbəli, 180 kvadratlıq, tam paketli, ipoteka yararı bir həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, alıb olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, yenə qeyd edirəm, ev tam paketli, ipoteka yararlıdır. Ev sahibi özünə, şəxsi inşa elətdirib. Materialları, keyfiyyətli materiallardan istifadə edib. İndi çəkişdə sizə təqdimatda göstərəcək, özü dəyər verəcəksiniz. Sonda da qiyməti deyəcəm, özü dəyərləndirərsiniz. Demək, evin yan tərəflərini çəkirəm, çöl hissəsini çəkirəm, bir də ətraflı məlumatınız olsun. Demək, buradan keçirik evin yan tərəflərinə. Bir dənə sizi nəzərdə çatdırım. Bax, burada ev sahibi obyektin burada bir qapı qoyub istifadə eləmək üçün. Sadəcə içəridən bağlayıb. Yəni, buranı tam obyektə çevirə bilərsiniz. İndi ətraflı çəkişdə sizə təqdimatda göstərəcəm. Belə çöldən işıqlanma qoyub ki, evin çöl, axşam vaxtı çöl gözəl hissəsini görsənsin. Həyətində belə çöl hissəsində də belə yaşıllıq yaradıb ev sahibi. Demək, indi keçirik. Evin həyət yanı sahəsinə tanış oluruq. Birdən daxil oluruq evin həyət yanı sahəsinə. Yenə qeyd edirəm, sənəddə 1.5-dir, amma 1.830-un içində inşa olunub. Tam paket ipoteka yararlıdır. Gördüyünüz kimi, bax, belə həyətin belə gözəl zövqlə yığıb, evin bu xarici görünüşüdür. Ev üzü ağrıyla üzlənib, bir hissəsi keyfiyyətli materiallardan istifadə olunub. Nəzərdə çatdıram, gördüyünüz kimi, hörmətli izləyicilər. Buradan daxil oluruq birinci aşağıya. Demək, ev sahibi burada belə bir gözəl şərait yaradıb. Yayda, qışda oturmaqsın, çox bir belə oturmaqsın mətbəx yaradıb, studiya yaradıb. Mətbəx miyə belə? Demək olar, bu ev əşyalı satılır. Yüngül varı buradan bəzi şeylər götürüləcək, elektronikələr götürüləcək. Bir də deyəsəm, mən biləm, bu mətbəx stolunu götürmək bir şey var. Amma yenə də qiymətdə danışırız, bəlkə də elə hər şey saxlamaq olar. Sonda mən qiyməti deyəcəm, nəzərdə də çatdıracam. Hörmətli izləyicilər, demək, ayaq altı istupordur. Mətbəx mebelləri, baharlı mətbəx mebellərdən yığılıb. Gördüyünüz kimi də, bax, bir hissəsi də mərmərdir. Bu da evin içində yerlənçəkdir, ev sahibi düzəldi uşaqları üçün. Çox maraqlıdır bir. Gördüyünüz kimi də, hörmətli izləyicilər, burada da bir, demək, sanuzeli var, belə, aşağıda. Tam təmir vəziyyətdədir. İçi də belə bahalı kabel metallardan istifadə olunub. Ətraflı çəkirəm. Sona qədər izləyin, hörmətli izləyicilər. Evin keyfiyyətini sizə nəzərdə çatdırıram. Bu da tam rahat asılır, bağlanır. İndi keçən evin içi ilə tanış olaq. Demək, bu hissəsin, bax, belə açılır, bağlanır. Belə keçən indi. Burada da nə, bu hissəsində də manqalı zadı, nə bilim, çöldə nə varsa demək olar evin içində saxlayır. Buradan daxil oluruq evin içində. Daxil olan kimi, bura giriş hissəsidir, holdur, zaldır. Gördüyünüz kimi ev çox gözəl dizaynla inşa olunub. Kombi sistemləri zadı, hamısı keyfiyyətli kombi sistemlərindən istifadə olunub. Gördüyünüz kimi də hörmətli izləyicilər. Bura xol hissəsidir, yəni zal hissəsidir, qonaq otağıdır. Buradan da keçirik, demək, sanuzel hissəsinə. Sanuzel hissəsində yuxarı asma tavandan yığılıb, ətraflı çəkilən bahalı materiallardan istifadə olunub. Demək, buradan hörmətli izləyəcək. Buraya ilə tanış olduq tam. Bax, burada evdə nə varsa demək olar, bütün əşyalar, nə bilim, mebellər evin içində qalır. Bir dənə elektronikdən başqa. Ev sahibi nə deyəcəksə, yaxın ki, burada bəzi şeylər götürəcək. Evdə həm də, bax, belə kamerə ilə qorunur 24 saat ərzində. Keçən indi evin içi ilə tanış olaq, yuxarı mərtəbələrlə, otaqlarla tanış olaq. Demək, pləkanları beton manalitdən yığılıb, ara mərtəbəsi də orta manalitlə yığılıb, yəni beton ara kəsməsi beton manalitdir. Pləkanları mərmərdən yığılıb, bax, gördüyünüz kimi də özü baxalı mərmərlərdən istifadə olunub, bunu da nəzərdə çatdırın. Qalxaq indi yuxarıdakı otaqlarla tanış olaq. Qalxan kim bura? Demək, ikinci mərtəbədir. Demək, ayaq altı döşəməsi beton manalitdir. Yəni, bunun üstünü nə demək istəyirəm ki, aşağının, yuxarının səsi bir-birinə getmir.
Gördünüz ki, burada ev dizaynla yığılıb, görürsünüz, hər zövqlər yığılıb. Demək olar, nə bilim, bax bu şəkillər zaten, hamısı portretlər, hamısı evin içində qalacaq. Birinci sanca hissəsindən tanış olaq. Bura sanuzel hissəsidir. Buranın da ikinci mərtəbənin sanuzeli gözəl zövlə yığılıb, zövlü təmir olunub, yuxarı asma tavanlandı. Bax, bunlar var hamısı. Bahalı aksesuarlar var. Elə belə deyil. Bahalı, yəni keyfiyyətli aksesuarlardır. Hələ hesab edib ki, 1200 manat almışam. Tək elə bir dənə dur. Yəni keyfiyyətin sənəcə. Qapılardır. Bahalı qapılardır. Nəzərdə çatdırım ki, ucuz qapılardır. Bax, burada bir yataq otağıdır, geniş yataq otağıdır. Bütün mebellər nə varsa burada demək olar evin üstündə qalır. Mebellər də sağlam vəziyyətdədir, yəni dağılmış vəziyyətdədir, demək olar elə təzədir. Bax, buradan da ətraflı belə çəkirəm. Şəkillər zat hamısı evin içində qalır, demək olar portretlər. Çünki bunlar zövqə görə yəni, çəkilib, buradan yəni, asılıb. Buradan da keçirik bir yataq otağına. Buranın da yataq otağı təxminə haradasa 15 kvadrat olar, 14-15 kvadrat olar. Görürsünüz təmirlər qaydasında. O qapıda balkona çıxışdır, amma təsir olsun ki, bağlıdır. Gördünüz kimi də buranın da təmiri gözəl, səliqəli, səhmanlı. Burada gördünüz kimi bir otaqdır. Buranda nə varsa mebellər zaten hamısı evin üstündə qalacaq. Döşəməsi də bahalı laminatlardandır. Pamuk laminat deyirlər, ondandır. Yəni ucuz var deyil. Bundan nəzərdə çatdırın. Hörmətli izləyicilər, demək hər şey sizin nəzərdə çatdırdın. Demək ev haqqında məlumatları verdim. Keçən sizin bir elanı çatdırın nəzərdə. Hörmətli izləyicilər, indi elanı nəzərdə çatdırmaq istəyirəm. Demək bizim saatimiz açılıb, öz saat açmışıq, sesal.cına. Sesal Amlaq YouTube kanalımız var, bin evlərimiz var, Sesal Amlaq bin evləri, bir də bağ evlərimiz var. Bir də saat yığdırdım sizin üçün, yəni siz ev alıb satmaq istəyənlər üçün saat yığdırmışam. Sait pulsuzdur, elanları pulsuz yerləşdirəcəksiniz, nəzərdə satdırın. Daxil olun oradan qeydiyyatdan keçin, öz kabinetiniz olacaq, öz kodunuz olacaq, kodla da öz kabinetiniz olacaq, kodlaşdırırsınız. Bunu nəzərdə çatdırım. Demək, kateqoriyalarımız çoxdur, hələ ki, əmlakçı kimiyik. Bir də bizim saytdə olan demək, elanlar, bəzi elanlar deyək, yəni özümüzə aid olan elanlar olacaq ki, heç bir saytdə olmayacaq. Bizim saytı da paylaşdırın, yəni çox adama sərf eləyəcək. Bunu nəzərdə çatdırım ki, hörmətli izləyicilər, sesal.az-cına ya da sesal əmlakda yazsın çıxacaq, indi onda biz adı qoyuşacaq, öyrə eyni adlanda kişilə də bizim saytə daxil ola biləcəksiniz. Elan çox rahatdır, bütün kateqoriyalarda indi biz yavaş artacaq. Əslində kateqoriyalar yığılıb, sadəcə üzə çıxartmırıq saytın nəzərində. Sonra orada elanlar olacaq, başqa elanlar nədir, iş elanlarıdır, maşınlar üçündür, mebellərdir, iş üçünlər, nə çox şey olacaq. Heyvanlarınızı belə sata biləcəksiniz, amma hələ ki, biz yəni sesal nöqtazın içində əmlakçı kimi fəaliyyət göstərir, müvəqqəti reklamlarda biz eləyəcək. Yəni, makrelər də bundan istifadə edə bilər, bunu da nəzərdə çatdırım. Elanlar yenə qeyd edirəm, pulsuz. Kimlərsə də evin qoysa, evlərin satılmağına da köməklik göstərə bilər, çünki sayıd özümüzə məxsusdur. Yəni, bizim də yəni, müştərilərimiz olsa göstərə bilərik. Yəni, evlərin satılmağına köməklik göstərə bilərik. Kimlərsə evin satmaqsızsa 055-389-38-08 nömrəsinə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. Abunə olmağı unutmayın, bizim kanallara 3 dənə kanalımız var, bir də sesal.az saytımız var. Bunları paylaşdırın, kimlərinsə ev almaq istəyənlərə də köməyimiz dəyəcək, Allah ev olmayanlara da hamı ev qismət eləsin. Hörmətli izləyicilər, indi bu evin qiymətini də sizə tam paketli, kursları, ipoteka yararlı 227 min manatdır. Real adı olsa endirim olmağına birbaşa ev sahibinə danışacaqsınız. Qiymətləri də ev sahibinə söhbət edəcək, hörmətli izləyicilər. Sona qədər izlədiyi üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Hamıya belə gözəl evlər qismət eləsin. Amin Allah.